Bakıda İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirlərinin 11-ci sessiyası keçirilib. Bakı Kongres Mərkəzində təşkil olunan tədbirdə İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirləri, turizm assosiasiyalarının rəhbərləri və digər rəsmilər iştirak edir. Təşkilatın baş katibinin müavini Əhməd Sengindo jurnalistlərə açıqlamasında təşkilatın Azərbaycanla əməkdaşlığına diqqət çəkib. Daha sonra azad olunan ərazilərə səfəri zamanı şahidi olduğu erməni vandallığının nəticələrindən təsirləndiyini bildirib. Ötən il işğaldan azad edilmiş əraziləri ziyaret etdim. Öz gözlərimizlə dağıntıların şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Heç şübhəsiz ki, bu dağıntılar oranın turizm potensialına da böyük təsir göstərir. Lakin qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağıdılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. Bütün bunlar heç şübhəsiz turizm baxımından ölkə iqtisadiyyatına müsbət təsirini verəcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Aparılan quruculuq işləri müsəlman ölkələri tərəfindən də təqdir edilir.